Salam, hər vaxtınız xeyir olsun dəyərlı YouTube kanalı izləyicilərimiz. Gözəl bir variantımız çıxıb, demək o ki, həm yerləşmə yeri, həm evin qiyməti həqiqətən də dəyərindən qat-qat aşağı bir variantdır. Demək, ki, ilk öncə yerləşmə yerindeyim. Yəni Şok Marketdən 150 metr məsafədə yerləşir. 3 marşrutu görür. Həm 535-i, həm 569-u 150 metrdə düşürük. 525 saylı marşrutun biz yaxınlığındadır. Demək, hörmətli izləyicilərimiz, evimiz bu formada 2 mərtəbə, 5 otaqdan ibarətdir. Pərvazana girişidir. Lap həyətinə bura qədər də avtomobil yerləşdirmək olar. Su xətti çəkilib. Evimiz hal-hazırda yaşayışlı evdir. Əlavə qızdırıcısı var. Temaulət mərkəzi hissələrdən sayılır. İndi isə keçək daxilə. Baxın, hörmətli izləyicilərimiz ikinci mərtəbəyə qalxmaq çünki bu isə birinci mərtəbədir. Bu evdə, yəni şəxsə özü üçün tikilə evdir. Dəyərlilik düzəylərimizdə qalıb. Divar kağızları, qapı qalıb və salam. Yəni buranın istəşkəsi olub, istip oldu, ümumiyyətlə hamısı mərtəbə arası beton monolitdir. Burada qəşəng bir kona, mətbəx mebelli yığılır. Həmçinin də bütün xəttləri çəkilib hazır vəziyyətdədir. Qoşa daşdan inşa edilib. Mərtəbə arası da beton monolitdir. Və burada da yenə bir köməkçi taxt və Ə salonu da sankər boşaqda hazırdır, bütün xətlərdə çəkilib, görürsüz. Yəni 2 otaq, üstdə də 3 otaq. İndi isə qalxaq hissə. Qəşəng görürsüz, tavan hissəsi işlənilib. İndi isə keçək xara. Demək qara ikinci mərtəbə tavanı yenə yəni, ağarılıb, hamısı hazır vəziyyətdədir. Sağda bir otaq yerləşir, qəşəng də işlənilib. Bir sözlə, yenə yəni, divar kağızını, qapını salırsınız və bunun da üstünə laminat. Assalam. İkinci otağıdır. Sanuz və sanitar quşağı. Bura hazırdır. Yəni bura artıq heç bir şeyə ehtiyac yoxdur. Yəni buran demə var cişlər. Moalləki yani, unitazı un, un, hamsa. Və burada da yenə bir otaq. Ümumi 3 otaqdır. 59000 manatla satışa çıxıb. Dəyərlilər izləyicilərimiz, yenə real alıcılara məbləğdən endirim olacaq. 2 mərtəbə, 5 otaq gördünüz. Beton monolitdir. Sənət bələdiyyədir. Amma Bakı bələdiyyədə e, ardıcıl olaraq e, toplamaq rahatdır. Yəni ilkin sənət var. Alan adam, yəni müəyyən bir məbləğ qarşılığında kupça çıxarış almaq Dur. Dəyərliz izləyicilərimiz baxın, dəyərləndirin, müraciətinizə edərsiniz. Əlaqə nömrələrini qeyd edirik. Sağ olun, sağlıqla qalın.